Parlament, Milli Məclis qanunda belədir ki, xalq seçir, insanlar səs verir. Baxın, İlman müəllim, sizi seçiblər. Sizi seçən bilməlidir ki, siz orada hansı qanun layihəsində iştirak edirsiniz, danışırsınız. Necə mövqe nümayişləndirirsiniz? Bundan seçicinin xəbəri yoxdur. Baxın, bayaq dediniz, media haqqında qanun müzakirə olunur. Azərbaycan ictimaiyyətinin bu qanundan xəbəri yoxdur. Sesinizin mi? Siz gəlin açıq danışaqda. Sesinizin mi? Siz nə maraqlandırır? Sesini siz deyən o qanunlar var, ayrı-ayrı. O akademik dildə, o hüquqi dildə qanun oxudur, maraqlandırmır. Seçini konkret, real iş maraqlandırır. Sesi deyir ki, mənim yolum bərbat vəziyyətdədir, mənə yol çək, mənim qazım yoxdur, mənə qaz çək, mənim iş problemi. Sənin adın qanunverici orqandı, ya icra orqandı, sən asfalt çəkənsən, sən kanalizasiya tikənsən, nə yox yox. Sən nə danışsan, sən qanunverici hakimiyyətdə təmsil olsan, deyirsən mənim seçim deyil ki, mənə yol çək. Mənim dərdim, bir çəkən deyil ki. Sən ədalətli qanunlar versən, yol öz-özünə çəkiləcək. Elektrik öz-özünə gedəcək, qaz da öz-özünə gedəcək. Sən elə qanunlar verirsən. Sessiz ilə görüşəndə, gelirəm görüşəm. Mənə deyir ki, mənim qazım gəlmir. Bu məsələni qaldır. Sən də deməməsin mən sənə. Sən elə qanun qəbul edəsən ki, vətəndaşın qaz problemi olsun. Da gel qaz çəkməməsin. Mart ayının 10-unda 6-cı çağırış parlamentin ilk iclası olur. Hamız qaz çəkilsin. Bizim qarşımızda qoyduğu vəzifə nədir? Gedin xalqın içinə. Onun dərdini, qayğılarını öyrənin, problemlərini öyrənin, gəlin müvafiq yerli icra hakimiyyəti. Kim deyil onu sizə? Prezidentimiz dedir. Bəs sən Azərbaycan konstitusiyasını və sual bilmirsən, ya prezident deyər sənə? Getdə xalqın içində. Prezident deputatdan qarşısına çıxışında öz tövsiyələrin, fikirlərin bizə söylədir. Mən də sənə deyirəm ki, prezidentdən qabaq konstitusiya var. Sən bu konstitusiya əsasında seçilibsən, amma ona əməl elə gələk, prezident sənə deyir ki, get, seçilərdə görürsün. Mən nə danışırsınız? Mən deyirəm ki, sessizi ilə görüşə gedəndə o öz dərdin qalxsın sənə deməlidir. Mən təbii ki, yol çəkən deyiləm, amma yol çəkməklə bağlı müvafiq qurumlara müraciət etməliyəm. Sən bugünə qədər bir deputat kimi çox Cəlilabaddan seçilmişsən, Cəlilabad seçincisinin problemlərini yaradan adamları, nazirlər ki, var ya, tez-tez seçirsiniz, əl-uzu qaldırırsınız, abi. Zahir müəllim, bu dediyiniz məsələsi yoxdur, səhərdən mən. Bir iddia bildirici qadar, niyə bu cəmatamız qalırdı? Xeyr, baş nazir iştirakı ilə, bu büdcə müzakirəsidir. Baş nazir iştirak edirdi, nazirlər, komitə sədrlər iştirak edirdi parlamentdə, məxbuatın iştirakı ilə. Bəli, məsələləri qaldırdım. Büdcənin dağıdılması ilə bağlı baş nazir nəsə bir iraq edildin, büdcənin dağılığı olur. İran sərhədinin bizim kəndlərimizin boşalması məsələsini dilə gətirdim ki, yollar bərbat vəziyyətindədir və s. Görüşüm oldu, deməli, Salih Məmmədovun, hörmətli Salih Məmmədovun mənim görüşüm oldu. Yoxsa öz əsas vəzifəndə... Qulaq asın, müəllim, görüşüm oldu, çox həssaslığına qarşıladı, dinlədi və dedi ki, tamamilə haqlısız, dövlət sərhəddən başlayır. Və bu məsələlər bizim diqqətimizdədir. Bir sual verəcəm sizə. Mənim qaldırdığım məsələlər yoxdur. Bildim. Bunların hamısını həlli ilə bağlı Salih Məmmədov konkret adımlar yaptı. Konkret adımlar yaptı. Elman bəy, neçə ildir deputatsız? 14 dənə məlim kəndə, bugündən İranla sərhəddə avtomobil yolu çəkəcək. Ay qardaşım, neçə ildir deputatsız? 6-7 ildir bəli. Bu 6-7 il ərzində Azərbaycan xalqının ümumdə maraqlarına xidmət edən bir dənə qanunverici təşəbbüsün çıxış edibsən mi? Xaç edin denən. Yox, bir də, ay məllim nədir? Denən ki, filan qanun təşəbbüsçarı mənə və yaxud da filan qanunda xalqın maraqlarını zidd olan məsələnin əleyhdə səs vermişəm. Mən bu dəqiqə 10 dənə, 50 dənə qanunvəzi təşəbbüsdən çıxış edin. Yox, mən 10 dənə, yoxsa 20 dənə, 50 dənə təşəbbüsdən çıxış edin. Amma mənim seçim deyir ki, mənə qaz, işıq, yol, iş... Demək, sənin sesin səndən qanun tələb eləmir. Yox, qanunlarla bağlı mövqə bilir. Onda fikir icra hakimiyyətdə işləmir. Yox, yox, mən qanunlarla bağlı məsələlərin mövqə bilir. Deyirəm, hansı qanunu verib sənə ki, ölkədə vəziyyətin yaxınlar? O qanunlar var, indi biz bu vaxtımızı ona sərf edirik. Yox, gəl vaxtımızı sərf edin ona elə. Amma dediyim məsələdir. Mənim çox maraqlanır, sən hansı qanun müəllifi olubsan? Biz İran Azərbaycan partiyasından Konkret məlumatına yeni Azərbaycan partiyasına qanunlar gəlir və biz onu birgə müzakirə edəmiş, təkliflərimizi vermişik. Aydındır, mən istəyirəm, sən probasiyona seçki istəyirəm, seçim yüksənə, sən mojalitərsən, partiyanı buraya eləmə. Bu ən sonuncu hadisə, bir çox problemləri həll eləmişik, şıqla bağlı, qazla bağlı, axırıncısı yolla bağlı. Abi, sənin işin deyilə bu icra hakimiyyətinin işindir, sən deyən deyilir zaman. Bunu, bu məsələlər. Sənin vəzifən elə qanunlar verməkdir ki, bax, müharibə əlilləri əlillikdən Yox olmamışım. Siz onun gözə sizə xəbəriniz yoxdur. Siz seçimlə üzbəz gedib görüşərdiniz. Siz mücərdə bu cür danışardınız. Deyər, dəyətə, Sərdar müəllim, mənə iş verir.
Mənim qaz problemi var. Sən nə deyirsən ki, mən icraçımadı deyirəm. Yaxşı, mənim işim odur ki, o problemi qaldırım. Asanın işi o deyil mi? Mən qaldırırım. Mən qaldırırım. Azərbaycan konstitusiyasında millət vəkilinin vəzifələri nədən ibarətdir? Qaz çəkməkdən. Qaz çəkməkdən. Yol çəkməkdən. Məsələ qaldırmaqdan söhbətdir. Başqa mövzuya keçir. İkinci dərəcəli məsələ hakim. Qardaşım, sən ikinci hədəf fikir verirəm. Bu sualınızla bir daha həmin olum ki, siz deputat olmamısınız. Əlbəttə oğlum, mən deyəcəm oğlum. Hətta heç məsləhət görürəm olmuyor. Olmayacağım, narahat olma. Sənin kimi deputatlar olaydı bizə ne ihtiyacımız yoktu. Ay kardeşim, sənin kimi adamlar olaydı bizim ne ihtiyacı var bizə? Sesinizin yanına gelin. Mən sənə deyim ki, konstitusiyada sənin ümdə vəzifən qanun vermək. Təşəbbüsü çıxın. Bir dənə bugünə qədər qanunvericilik təşəbbüsü çıxış edəməmsən. Bizim əsas funksiyamız qanunvericilik. Orqanıdır, biz qanunları qəbul edirik. İkincisi, biz diplomatiya, parlament diplomatiyasında iştirak edirik. Üçüncüsü, ən mühüm fəaliyyətimizdən biri seçildiyimiz, seçildiyimiz, seçildiyimiz.